Bakı Xəbər qəzetinin 14-cü səhifəsinə də nəzər yetirək. Burada isə fərqli istiqamətdə bir yazı var. Müalicə və təhsil xətti ilə Azərbaycandan xarici valyuta axını yenidən çoxalır. Bu sərlövhəli yazını nəzərdən keçiririk. Bəli, çox maraqlı yazıdır həqiqətən də, çünki o ölkə inkişaf edir, çox valyutasını öz ölkəsinin iqtisadiyyatını yönləndirir. Azərbaycanda təhsilə, səhiyyə kifayət qədər vəsait ayrılır, amma tələbələr daha çox xarici ölkələrdə təhsil almaq istəyirlər və müalicə üçün bəzi vətəndaşlarımız xarici ölkələrə müraciət edirlər. Bəli, müalicə olunmaq üçün xaricə gedənlərin sayı getdikcə çoxalır. Həmçinin gənclər bakalavr və dediyimiz kimi magistratura təhsil almaq üçün də xarici universitetlər üz tuturlar. Eyni zamanda ticarət sahəsində də onlayn saytlarda qiymətlər münasib olduğu üçün vətəndaşlar müəyyən məhsulları elə xarici şirkətlərdən sifariş edirlər. Açıqlanan rəsmi statistik məlumatlara əsaslansa, xarici ölkələrdə daşınmaz əmlak alan vətəndaşlarımızın sayı da xeyli artıb. Və bu kimi faktorlar və faktlar əlbəttə ki, investisiyanın ölkədən çıxmasına səbəb olur və valyuta axınına səbəb olan bu sahələrdə hansı problemlər var? Yazıda bu məqam diqqətə çəkilir. İnvestisiya axınının qarşısını almaq üçün hansı addımların atılması zəruridir? İqtisadçıların bu suallara cavabı belədir ki, ölkədən çıxarılan kapitalın daha çox Türkiyədə, Gürcüstanda daşınar və daşınmaz əmlaka biznesə qoyulması son illərin trendinə çevrilib. Bu, Azərbaycanda iqtisadi fürsətlərin Türkiyəyə nisbətən daha dar olması ilə bağlı da ola bilər və Türkiyədə daşınmaz əmlak bazarında Azərbaycan vətəndaşları həmişə ilk beşlikdə qərar tuturlar. Hoş qaldı ölkədən müəyyən maliyyə axının qarşısını almağa, bunun üçün ilk növbədə yerli istehsal artırılmalıdır və sahibkarlara güzəşlər edilməlidir. Xüsusən də ərzaq məhsullarında yerli istehsalın genişləndirməsi vacibdir. Çünki qlobal ərzaq qıtlığı fonunda ölkələr artıq tələbi yerli istehsal hesabını ödəməyə çalışırlar. Gələcəkdə isə ərzaq məhsullarının satışının dünya bazarında ən böyük problemlərdən biri olacağı da istisna deyil. Bəli, əsas problemlərdən biri ondan ibarətdir ki, əhali daha çox həm səhiyyə xidmətləri sardan, həm təhsil üçün xarici ölkələrə üz tutur və bu zaman ölkədən və həm də elektron ticarəti də nəzərə alsaq, pandemiya dönəmində də elektron ticarət xüsusilə də geniş fürsət aldı və nəzərə alsaq ki, daha çox xarici saytlardan bütün bu əməliyyatlar həyata keçirilir. Deməli, ölkədə bununla bağlı hər hansı bir güzəşlərin edilməsinə, tədbirlərin, layihələrin icrasına ehtiyac var. Yazıda da bu məsələyə diqqət çəkilir.